Hər vaxtınız xeyir olsun. Nalsan 1 manat yeni yasamal mağazasından hər kəsi salamlayıram. Video başlamamışdan öncə ünvanı xatırladım. Ünvan yeni yasamal Dadaş Binyazadə küçəsi Gülistan Şadlıq Sarayından üzbəüz. Mağazaya necə gəlmək olar? Mağazaya 20 yanvar metro stansiyasından Azersu tərəf çıxışdan 211 nömrəli marşrut düz gəlir mağazanın qarşısında saxlayır. Bir də onu xatırladım ki, bizim başqa nə alsan 1 manat mağazalarına adiyyətimiz yoxdur. Bizdə hər şey həqiqətən də ədədi 1 manatdır. 1 manatdan yuxarı bizdə qiymət olmur. Başqa nə manatlıq mağaza nə eləyir, nəyi neçəyə satır, o özü bilər, bizə adiyyəti yoxdur. Bizim bir dənə filialımız var buradır və hər şey 1 manatdır. Yeni il süfrələrini istəyirdilər, yeni il süfrələri gəlib. İndidən xəbər verim sizə, ölçülərini heç özüm də baxmamışam, elə bərabər birini çıxardım, baxaq. Ölçüləri yazılıbsa. Ölçüləri yazılıb. 108-in 180-ə. Çox da böyük bir şey daha deyim sizə. 108-in 180-ə. O 1 manatda cəmisi. Müxtəlif çeşidləri var. Bunu qoyum aşağı. Burada müxtəlif çeşidləri var. Bu hissədə bir-bir göstərim. Bu ədədi 1 manatdır. Yeri gəlmişkən bu süfrələrin uşaqlar üçün, yəni ad günü üçün də var. Onları da göstərim elə indidən. Sonra davam edeyim. Digər şeyləri göstərim. Bu uşaqlar üçün ad günündə işlədmək üçün. Bunu da ölçüsünü tapsam sizə deyəcəm. Bunun üstündə təəssüf ölçüsü yazılmayıb. İnşallah baxıb növbəti videoda sizin üçün deyərəm. Sonra bir xanım kommentariyalarda bunu soruşurdu. Bu yenidən gəldi bu ləyənlər. 40 santılıq ləyən soruşurdular. Amma bu 40 santıdan biraz balacadır. Müxtəlif ləyənlər yenə də var. Yəni keçən videoda da çəkmişdim. Yenə də var, hər ölçüdə, hər çeşiddə yumru, aval, kvadrat, hər zövq uyğun süzgəclər, dipçəklər, hər şey var. Sonra bu bitmişdi, bir xanım xahiş eləmişdi ki, gələndə çəkərsiniz, buyurun, gəlib, əlimin içində ölçüsünü göstərim, yeni baxanlar ola bilər. Bu, belə bir şeydir, maskuradan biraz böyük, kəsadan da balaca. Müxtəlif şüşələr var, şüşələri hər dəfə yadımdan çıxır çəkmək. Üzrə hesab edin, biraz dağınıqdır, bilirsiniz də bizdə müştəri çox olur. Axşam çəkirik videonu, axşam artıq dağılmış olur. Salfetkalar yenidən gəldi, bitmişdi. Çeşidi çoxdur. Yeni il salfetkaları. Ondan sonra yanıb sönən şamlar. Yanıb sönən deyəndə ki, necə olur bu? Bu, elə bir ki, hər dəfə fürdüyücə sönmür də, yəni belə deyək, buna prikol şam deyirlər. Yəni, elə bir ki, kimlə ki, zarafat eləmək istəyirsiniz o ad gün ərəfəsində, yəni bunu söndürə bilmir də. Nə qədər üfür-üfürür, söndürə bilmir. Ondan sonra maşa, uzun maşa istəyirdilər, uzun maşa gəldi. Belə uzun maşadır, dəmirdəndir. Bunun kiçik ölçüləri də var. Bax, bu ikisi 1 manatdır. Biri biraz uzundur, biri də ondan biraz qısadır. Ondan sonra rezba açan, bir də banka açan deyəndə ki, butulka açan. Bax, belə bir şeydir. Bu hissəsi butulka açır, bu hissəsi də belə deyilir, dığırırdı səhv eləmirəmsə deyirlər. Butulkanı güc çatmırsa açmağa, fırladıb bundan açmaq olur. Ondan sonra uşaqlar üçün belə əylənmək üçün adı yadımdan çıxıb bunun üzrə hesab edin, hamı bilir yəqin ki, bu nədir. Ondan sonra yeni sabınlar gəlib. Belə sabınlardır. Bu sabınların 3 ədədi 1 manatdır. İstədiyiniz fərqli 3 rəng seçə bilərsiniz. 3 ədədi 1 manatdır. Normal sabındır. Ondan sonra spiçka. Marketdə 50-60 qəpik, bizdə 40 qəpik paçkası. Sonra bax, şamın bu variantı. Fikir verin, konkret elə bil yanır. Əslində, yanmır. Bilirsiniz, bundan əvvəl başqa variantlar olur, sadəcə işıq yanır. Bu, görürsünüz, sönülü variantda şəkildə diyanır. Yandıran kimi içində maqnit var, o nə isə olur orada, nə isə baş verir, başlayır tərpənməyə, belə alov kimi tərpənir. Ancaq tərpənir, elə bil ki, yanır. Ondan sonra belə paketlər gəlib. Qulplu paketlərdir. Paçkası 1 manatdır, paçkada, deməli, paçkada
46 ədəd burada pozulub. Bir dəqiqə bir yerdə baxaq. Burada pozulmuşdu. Paçkada, yox, üzr istəyirəm. 40 ədəd 26-nın 50-yə ölçüsüdür. Ölçüsü də böyükdür. 26-nın 50-yə 40 ədəd. Bu 1 manatdır cəmisi. Kimsə xanımlardan keçən videoda toxunma sapların soruşurdu. Var idi, keçən videoda da var idi. Çəkməmişdim. Buyurun, çoxdur. Hər rəngi də var. Müxtəlif xırdavatlar var. Baxın, 6-sı 1 manata meyvə bıçaqları, 2-si 1 manata, 2-si 1 manata, 2-si 1 manata. Müxtəlif çeşidlər var. Demək olar ki, hər şey var. Ondan sonra kimsə soruşurdu, yadımdan çıxmışdı. Bişirmə kağızı var, falqa var, streç var, hər şey var. Hər variantı var. Trubuçkalar su içmək üçün, uşaqlar üçün var. Belə paçkası 1 manatdır. Ondan sonra... Bax, bu şişə təmizləmək üçün yadımdan çıxdı. Bunu hazır variantda qoymadım. Bunun içinə su doldurulur. Buradan belə, görürsünüz, bu fıskırdan hissəsi də var. Yəni, bunu 1.50-yə 2-yə satırlar. Bizdə 1 manatdır. Və son olaraq bunu göstərim. Bunu çoxdandır bizdən istəyirdilər. Bunu 1 manata gətirmək mümkün deyil idi. Amma şükür, gətirə bildik. Bu nədir? Uşaqlar üçün və yaxud ümumiyyətcə hər bir otaqda. Axşam naçinik kimi fosforlardır. Bunlar gecə yanır. İndi işığı söndürəcəm, bir dənə sən hazır saxlayacağım. Sönülü vəziyyətdə, işıq sönülü vəziyyətdə necə yanmağını sizə təqdim eləyəcəm. Super bir şeydir. Bax, cəmisi 1 manatdır, içində də çoxdur. Yapışdırılır, bax, burada xüsusi kleyin də qoyublar, iki tərəfli skoçdur. Nə varsa xarab olsa, iki tərəfli skoç hər yerdə var, 50 qəpiyə də var, 1 manata da var, bizim özümüzdə də var. İndi bunu sizə göstərəcəm. Baxın, hörmətli müştərilərimiz, hörmətli izləyicilər, bax, sönəndə bax, belə olur. Gün ərzində özü zaryatkasını yığır, yəni buna nəyəsə taxmaq, nəyəsə bir adaptor, heç bir şey lazım deyil. Gün işığından özü zaryatkasını yığır, adi işığından. Axşam da işıq sönən kimi bax, beləncənə yanırlar, bax, burada paskanın içindədir, bax, bir zaryatka yığmayanlar var, bunlar paketin içində qalıb qaranlıqda. Amma bir balaca işıqda qaldılar, bunlar da zaryatkasını yığırlar. Bax, budur, bu da hələ paketdə qalmışdı, bundan da gör olur. Axşam misalsın, uşaq qorxursa və yaxud da ki, adam var ki, otaqda tam qaranlıq olmağını istəmir, müxtəlif yerlərdən yapışdıranda super işıq da verir. Fikir versə, yəni hər ətraf qaranlıqdır, bu öz-özün işıqlandırır. Hələlik bu qədər. İzlədiyinizə görə hər kəsə təşəkkür. Gələnlər də çoxdur. Hər kəsə ayrı-ayrılıqda təşəkkür edirəm. Xoş kommentariyalarda yazırlar. Hər kəsə təşəkkür. İnşallah yaxınlarda yeni çeşidlər gələcək, super çeşidlər sifariş vermişik. Hər gəldikdə də tez-tez çalışırıq videonu çəkək, sizlər üçün paylaşaq.